bir daha qeyd edək ki, Dinamo Tbilisi ötən mövsüm nəticələrinə əsasən Gürcüstan çempionudur. Bugün isə Gürcüstan çempionatında 21 turdan sonra bu 0-0 hesabı ilə HÇÇ-yə imzadan Neftçi səfərdə 0-1 hesabı ilə acı məğlubiyyətə duçar oldu. Çox özlədilər Neftçi azarkeşləri. Dinamo Tbilisi göy geyindədir. Maç başlandı. Uğurlar Neftçi. Qaydışın Çempionlar Ligasında uğurlu olsun. Sözsüz ki, Kahaber Çadadır da Azərbaycan futbolunu yaxşı bilir. Və bugünkü oyundan da bu bilgilərdən istifadə edə biləcək. Marucic'in zərbəsi ilk zərbəydi bu qapımıza. Top qapının üstündən aşaraq meydanı tərk etdi. Qabidavaya qarşı oyunu davam etmək lazımdır. Stankovic, top bizdədir. Merçelik. Sezar Mezakoli. Emin Mahmudov. Bugrin, Namiq Ələskərov, Namiq sürət yığır, Namiq cərimə meydançasına daxil olmadan və top qapıdadır, Əhsən Namiq Ələskərov! Vəziyyəti necə düzgün qiymətləndirdi bizim hücumçumuz? Heç qapçına yaxınlaşmadı, qapısını tərk edən Kvaşxvazanın başı üzərindən topu birbaşa qapıya göndərdi. Neftçi hesabı açır, nədən fərqlənir? Oyundan kənar vəziyyət haqqında burada söz belə gedə bilməz, bir toxunuşla Bugrin. Namiq Ələskərov zərbə mövqeyinə çıxartdı. Namiqə fikir verin və bu cür ötən mövsüm oxşar qollarla Neftçi azarkeşlərini çox sevindirib Namiq Ələskərov. Hələ Qarabağla oyunu xatırlasaq, orada da bax qapçının başı üzərindən topu qapıya tora qovuşdura bilmişdi Namiq. Təbii ki, Dinamo Tbilisi komandasının məşqçiləri və azarkeşləri qapçı Royun Kvaşvadze'ye sualları verecek. Neden orada bu kadar irerleyip kapısını terk etti? Ama bu bizi narahat etmemelidir. Bugrin tabanla el ötürmez. Sezar Mezakoli kabağında boşluk var. Kapıya zərbe uzak mesafeden. Top kapının üstünden geçti. Radin, Xarabadze. Təhlükəli olabilir. Xarabadze uzaktan kapımıza zərbe. Aman Allah, yok. Aqil Məmmədov. İlk cəhddən olmasa da ikinci cəhddən topu tutdu və ona qarşı qayda pozuldu. Ümid edək ki, qorxulu bir şey yoxdur. Biraz Aqil Məmmədov bizi qorxutdu. Çelik üst-üstə bu neçə dəqiqə ərzində ikinci ötürmədə səhvidir. Daha bir qapımıza zərbi uzaq məsafədən Qabidava. Bu dəfə Aqil Məmmədov hər şeyi əla etdi. Qüvvətli zərbə idi. Korner yerinə yetirilir. Ötürmə edildi uzaq küncə. Qapmasa zərbə indirilir Aqil Məmmədov. Qayda pozulmayıb. Oyunu devam etmək lazımdır. Dərhal. Burada isə Aramis dəqiqə oynaya bilmədi. Təhlükəli bir hücum alına bilər. Qapmasa daha bir zərbə. Aqil Məmmədov. Bu oyunda nələr edir Aqil Məmmədov? Bu dəqiqələrdə heç çəkinmədən bunu deyirəm. Aqil Məmmədov tək başına Dinamo Tbilisiyə qarşı oynayır. İndi topu ötürdü Sporkslerə. Gbinyon, Xarabadze. Marušić, Xarabadze. Xarabadze. Qapıya zərbə indi, yerinə yetirilir və top qapıdadır. Nə etsin Aqil Məmmədov? Nə etsin Aqil Məmmədov? Vurduq amma unutmayaq ki, bu mövzudan etibarən bu heç nəyə dəyişmir. Səfər qolu artıq yoxdur. Belə bir deyiliş və bu səfər qolu heç nəyi dəyişməyəcək. Amma oyun davam edir. Hesab 1-1-dir. Sadəcə, bax, bu cür vəziyyətlərdən sonra üst-üstə bir neçə dəfə qola yaxın oldular. Hər dəfə Aqil Məmmədov bizi xilas edirdi. Amma bu dəfə o da çarəsiz qaldı. Marušić'i bizə göstərirlər. Bərabərlik qolunun müəllifi. Ötürmə edildi. Xarabadze ötürmə idi. Bu və indi oyundan kənarı vəziyyət də burada yox idi. Yaxətakinin bayrağı da burada yox idi. Qahavaya qalxmamışdı. Esseri futbolunun əsas klublarından biri sayılıb, iki dəfə seri çempion olub. Qapıya zərbə indirilir və Aqil Məmmədov topa reaksiya göstərdi. Top qapıdan aralı keçir. Məğlub olan, bu cütdə məğlub olan komanda, yəni Dinamo Tbilisi Neftçi cütündən söhbət gedir.
həmin oyunda məğlub olan komanda ilə görüşəcək. Ötürmə edilir. Qayda pozulmayıb burada. Bəli, penalti! Penalti! David Fuchman fitini səsləndirir. Təkrarını gözləyirik. Bizə göstərirlər. Burada Xarabadze. Və bəli, bəli, bəli. Emin Mahmudova qarşı Xarabadze burada biraz xərəb oynadı. Bəli, açıq-aşkar ayağa təmas var idi. Müxtəlif rakurslardan penaltinin haqlı olduğunu söyləyə bilərik. Qol vurmasını istəyirik. Həmin, hakimin şərəsi gəldi. Mahmudov! Və qapçı Kvaşkvadze topu tutur. Kvaşkvadze topu tutur. Dərhal topu oyuna daxil edir, amma burada nələr baş verir? Daha bir şans. Kvaşkvadze xəttdən, zərbədən öncə irəli çıxmışdı. Buna görə də öz köməkçisinin işarəsindən sonra hansı ki həmin o xətti izləyir yan xət hakimi, baş hakimə işarə elədi ki, penaltini yenidən vurmaq lazımdır. Baxaq. Bəli, ayaqları xəttdən öndə idi. Qaydalara uyğun olaraq xətti keçməməlidir qapçı penalti vurulan zaman. Nəfəsimizi rahat dəririk, amma elə ki bunu tam eləyə bilmirik. Emin, ikinci cəhd, uğurlu olsun. Sevindir bizi Mahmudov. Zərbəsini indirir. Bu dəfə də gol! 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 Neftçi ikinci golunu vurur. Emin Mahmudov ikinci şansını qaçırmadı kapitanımız. Əhsən, bravo! Dinamo Tbilisi 1, Neftçi 2. Yenidən hesabda önə çıxdıq və hardasa ötən gün Jorginho'nun İtaliya milli komandasının niyyətində həll edici penaltini maç sonrası seriyada İspanlara qarşı yerinə yetirən futbolçu Dinamo Tbilisinin sol cinahdan hücumu qapıya zərbə indirilir. Təhlükəli bir zərbə idi. Top qapının üstündən aşaraq meydanı tərk etdi. Baş tuta bilər, amma elə ki gəlin tələsməyək. Rəqib komanda hücumdadır. Uzaqdan qapıya zərbə. Aqil Məmmədov topu tutdu. Xəbər çıxar Adzaya. Baxır amma yox. Hücuma getmədi. 5-ci dəqiqə gedir. Əlavə olmuş sonuncu dəqiqə. Qapıya zərbə. Qapı dirəyindən dönən top. Zərbələ topu irəli vurdu. Artıq 5 dəqiqə başa çatdı. Əlavə olunan vaxtdan söhbət gedir. Və hakim öz fitini səsləndirir. Bravo Neftçi. Neftçi 7 illik fasilədən sonra Çempionlar Liqasına qayıdır və öz azarkeşlərini, Azərbaycan futbolunun flagmanı Çempionlar Liqasında qələbə ilə sevindirir.